tələbəmiz Hüseyin haqqında məlumat vermək istəyirəm. Azərbaycan bayrağını başqa yarışlarda dalğalandırmaq istəmişəm. Mən uşağı gördüm. Çox diqqətimi cəlb elədi o uşaq. Mənim 5 yaşımda idmanla məşğul oluram. 6 ildir MMA Muay Thai idmanla belə məşğul oluram. Hal-hazırda da inşallah gələn il dünya çempionatına hazırlaşırıq. Məqsədim Olimpiya çempionu olmaq, Avropa çempionu olmaqdır. Hüseyin Dianmada 1500-dən jim vurdu. Həmişə televizordə MMA idman növrə baxmışam. Ondan həvəs gəlib, ondan sonra da özüm idmana gəlmişəm. Avropa Dünya Olimpiya çempionunda sizi dəvət eləyərik, siz təşrifimizi eləyərsiniz. Atamın vəziyyəti mənim üstündə böyüdür. Həm onunla həvəslənir, həm də özüm həvəsim var idi. Sizə çox sağ olun, çəkdiniz. Hamıza təşəkkürünü bildirəm. Salam aleykum. Bəs Sumqayıtda Azimama klubunun baş məşqçiyəm, həm də Muay Thai üzrə Cəsur İdman klubunun baş məşqçiyəm. Bugün tələbəmiz Hüseyin haqqında məlumat vermək istəyirəm, ondan danışmaq istəyirəm sizə. Hüseyinin 10 yaşı var, haradasa 5 il bundan qabaq atası ilə bir yerdə, yadıma gəlir həmən vaxtlar, atası əllə yəni, tutub məşqə gətirmişdim və mən uşağı gördüm. Çox diqqətimi cəlb elədi o uşaq. Gördüm ki, bu uşaqda inşallah gələcəkdə rezultat verə bilən uşaqlardan biridir. Dedim ki, Allah onu idman üçün yaradıb. Yəni, paşdi hər gün, o vaxtdan bu yana 5 ildir məşq eləyir, hər gün məşqlərinə davam eləyir. Titullarla olan, yəni, demək istəyirəm sizə, səhv eləməmsə, Dünya Kubukun qalibidir, MMA-dən, Muay Thai-dən və kickboxingdən Respublika çempionudur. Dəfələrlə turnirlərin qalibidir. Hal-hazırda da inşallah gələn il dünya çempionatına hazırlaşırıq. Məşqçilik təcrübəmə görə yəni, belə uşaqlar nadir olur. Yəni Allah onu idmana görə yaradır, idman üçün yaradır. Mən inanıram ki, bu gələcəkdə dünya Avropa çempionu olar, Olimpiya çempionu olar, bizim də valideynləri də sevindirər. Ardasa bir 3 il bundan qabaq biz zalda uşaqlar üçün yarış təşkil elədik. Ki uşaqların maraqlı bir yarış olsun, jim yarış təşkil edir. Kim ən çox jim versə, onlara hədiyə verəcəyik. İnanmazdım ki, uşaqlar o nəticəni verər. Ən birinci yer Hüseyin çıxdı. Yəni, o çəkilişimiz də var, biraz kameranın telefonuna çəkmişdik. Hüseyin Dianmada 1500-dən jim vurdu. Bəli, Dianmadan, bir patxoda. 95 96 97 98 99 2 saat 15 dəqiqə ərzində. Həmən o, yəni həmən yarışı, yəni klubumuzun daxilində o yarışda qalib gəldi. Və yəni heç kim inanmırdı ki, Hüseyin o qədər jim eləyə bilər. Yəni biz o gündən sonra Hüseyinin üstündə lap ciddi başladıq işləməyə. İndiyə kimi də məşqlərini davam eləyir. Niyyətləri var, məqsədi var. Biz də müəllim kimi çalışırıq ki, o məqsədin, niyyətin dalınca geçsin. Millətimizi də, vətənimizi də bu xarici arenalarda bayrağımızı da ucaltsın. Biz 6 yaşından və 7 yaşından götürürük onları. Və yəni 6-7 yaşlı uşaqların məşqləri fərqli olur. Yəni 12-13 yaşlarda fərqli olur, 10-11, 16-17. Hər yaşın kateqoriyası uşaqların yəni naqruskasına mı deyim, yəni fiziki məşqlərin fərqli olur. Yəni bizdə bölünür. Kadetlər də yeni yetməli və gənclər arasında bölünür. Olan addenli məşqləri, addenli vaxtları var. Amma elə uşaqlar ki, nadir, məsələn, bizə 120-130 yaxın uşağımız var obşe klubumuzda. Amma Hüseyin kimi cəmi 2 dənə, 3 dənə uşağımız ya ola, ya olmuyor. Yəni belə bir nadir tapıntı deyək də, elə bir uşaqdır. İnşallah Allahın izniyinə mən inanıram ki, gələcəkdə Olimpiya çempionu olar. İnşallah birinci çəkilişidir Hüseyinin. Xızı TV olaraq siz gəldiniz, iştirak elədiniz, çəkdiniz, minnətdarlıq bildirir, təşəkkür bildirir sizə. Allahın izni ilə gələcək Dünya Avropa çempionu olanda sizə söz verirəm, ən birinci sizi dəvət eləyəcəyik. Necə ki, birinci dəvət siz çəkiliş elədiniz, həmən rezultat da verəndə Avropa Dünya Olimpiya çempionunda sizi dəvət eləyərik, siz çəkilişimizi eləyərsiniz. Təşəkkür edirik, klubumuza gəldiniz, əziz çəkdiniz, çəkiliş elədiniz, Allah sizə razı olsun.
Mənim idmana həvəsim həmişə Azərbaycan bayrağını başqa yarışlarda dalğalandırmaq istəmişəm. İdmana həvəsim, mənim 5 yaşımdan idmanla məşğul oluram. 6 ildir MMA Muayta idman növü ilə məşğul oluram. Məqsədim Olimpiya, Olimpiya çempionu olmaq, Avropa çempionu olmaqdır. 6 ildir bu idman növü ilə məşğul oluram və müəllimlərim Ravi müəllim, Şirin müəllim, Zahid müəllim, Sami müəllimin əziyyətləri, böyük əziyyətləri olub üstümdə. Onlara təşəkkür edirəm ki, mənə bu səviyyə gətiriblər. Həmişə televizorda MMA idman növünə baxmışam. Ondan həvəs gəlib, ondan sonra da özüm idmana gəlmişəm. Əziyyət çəkməliyəm ki, dünya çempionu, Avropa çempionu olum. Azərbaycan bir nömrəli idmançısı olmaq istəyərdim. İnşallah gələcəkdə olaram inşallah. Çox sağ olsun ki, atamın da əziyyəti mənim üstümdə böyüdür. Həm o mənə həvəslənir, həm də özüm həvəsim var idi. Atam da məni o idmana gətirmiş olur, MMA idmanlarına. Sizə çox sağ olun, çəkdiniz. Hamınıza təşəkkürümü bildirirəm.